Əczadə Natovan, Vaqif qızım. Biz bir qrup tərəfindən aldadılmışıq dələduzluqla bağlı. Bu 2018-ci ildə olubdur. Leyla Abdullayeva adlı bir qadın tərəfindən və onun əri Akşin tərəfindən. Bunlar üzdə olan simalar idi. Həmin o ərəfədə bunlar bizə demişdi ki, biz elə bil ki, dərman şirkəti açmaq istəyirik və bunun da başçısı Səməd. Prezidentin yeznəsidir. Və bizim də bir dənə başqa bir məmurun adını çəkmişdi. O da Qoratdeldə işləyirdi. O da üzdə olacaq elə bil ki, direktor olacaqdı. Sonra elə oldu ki, biz açıldı şikayətçilər, hamısı başladı şikayət eləməyə ki, heç demə firma yox imiş, dərman şirkəti yox imiş. Sadəcə bunlar bizi alladaraq bu oyunları çıxartıblar. Biz şikayət verdik. Şikayət verəndən sonra bizi çağırdılar. Sübutlarımıza baxdılar və cinayət işi 178.3.2 ilə aparıldı. Onda bizə sübut elədilər ki, mən belə gördüm ki, dedilər ki, prezidentin yeznəsi Səməd burada yoxdur, yəni bu işdə yoxdur, onun adından istifadə edir və həmin məmurla sadəcə, o birisi digər məmurla isə bunlar sadəcə sinif yoldaşı olub, dost olublar, nə olublar, hamısına inandıq. Daxili İşlər Nazirliyi bu işi bişirdi, düzəltdi, hər bir şeyi elədi, göndərdi prokurorluğa və ittiham olundular və bizi zərər çəkmiş kimi tanıdılar. Prokurorluq da bunu yazdı, göndərdi ağır məhkəməyə. Ağır cinayətlər məhkəməsinə gəldikdən sonra Telman Hüseynov birinci dəfə, birinci deməli prosedurumuz bizim oldu 30 sentyabrda. Onda ləğv oldu. Mən bunu sosial şəbəkə ilə demişəm ki, onda bizə dedi, vəkil tutun özünüzə. Biz sizlə anlaşa bilməyəcəyik. Bunun hamısının videoları var. İstəsələr, şeyin başının üstündə kamera açıb baxa bilərlər. Sonra ayın 4-ü ya 6-sı, bu yadımdan çıxıbdır tarix. Tərəflərdən olan ən nağı vəkil. Hakimdən görüşdü. Mən bununla bağlı korrupsiyanın rəisinə də dedim ki, antenləri çıxartın. Oradan çıxaraq da Leyliyə zəng elibdir. Leylanın yanında adam olub ki, bunu təsdiqləyir ki, bu dəqiqə hakimin yanından çıxdı, hər şey yaxşıdır. Bunlar tərəflər razılaşdılar. Mən bununla bağlı müraciət elədim Fikrət Məmmədov, korrupsiya yazdım, prezidentə telegram vurdum. Hamısına ki, bunlar qurğu qururlar. Şov yaradırlar, yalandan bunlar danışıblar, tərəflər zətlər. İkinci hazırlıq ləğv olundu. İkinci hazırlıq ləğv olundu, üçüncü hazırlığa gəlmişik. Üçüncü hazırlığa gəlmişik, deməli, yenə bizə söz vermir, danışasınız. Vəkil danışdı, vəkil tərəfin vəkili danışdı. Dedi ki, biz gedirik qərar çıxartmağa. Qərar çıxartmağa gedəndən sonra potensial doldu içəri. Təsəvvür eləyiniz ki, biz bir-birimizi görmürük. Hər bir şikayətçinin yanında 5-6 dənə şey dayanıbdır, potensial. Artıq bilinirdi ki, nə qərar çıxacaq. Mən bunun belə sıravi bir adamın olmağına inanmıram ki, yəni bu sıravi adam üçün olunubdur. Gəldi qərarı oxuyanda eşitmirik, qərarı eşitmirik. Deyirik, nə deyirsiniz, nə deyirsiniz? Deyir ki, sizin istintaqınız səhv gedib. Nəyə görə səhv gedib? Çünki siz verəndə, sübutları verəndə video çəkilişlə verməlidir. Mənə maraqlıdır, cənab prezident. Siz yəqin bilirsiniz, bilmirsiniz ki, bu boyutda idarələrə girir, hansımızı telefon verirlər icazə kimi? Niyə onda məhkəmədə icazə vermirlər ki, kamerə işlədir? Niyə icazə vermirlər polisə işlədir? Deməli, Telman Hüseynov demək istəyir ki, polis Daxili İşlər Nazirliyi dələduzluq eləyib ki, mənə kamerasız, videosuz alıbdır bunu. Yaxşı, bunu bildi ki, Daxili İşlər Nazirliyini bu şey çıxartdı, səhv çıxartdı. Prokurorluq niyə bunu eləməyibdi? Video çəkiliş olmağa haqqında Fikrət Məmmədovun mu qərarı var ki, video çəkiliş olmalıdır ki, istintaqa sübutları təqdim eləyəsiniz? Yoxsa Milli Məclis belə qərar çıxardıq, xəbərimiz yoxdur. Və mən bircə dənə o şeydə xətam sözünü eşitdim. Xətamdan başqa heç eşitmə. Bizi necə çıxartdılar? Atdılar bayraq, xəbərimiz bu. Çöl doluydu polislərlə. Bunlar artıq bilirdi. Yəni, bunlar ssenari idi. Çünki 2 həftə bundan qabaq mən sosial şəbəkədə müraciət eləmişdim. Həm prezidentə, həm Fikrət Məmmədova, həm korrupsiya rəisinə. Artıq bunlar yalandan ikincini təxirə salmaqla üçüncü də bu rol oynayırlar. Yəni, bu kimin üstünü örtür? Yəni, bu sıravi insanı örtmək üçün deyil. Daxili İşlər Nazirliyi sizin, prokurorluq sizin, ekspertiza sizin. Bunlar necə saxtalaşdıra bilər və sıravi bir adam üçün bu olması şey deyil. Deməli, əgər nazirlik səhv işləyirsə,
Mən inanıram ki, deməli prezidentin yeznəsi Səməd və digər adı çəkilən məmur İqbaldır nədir? Onlar deməli bu işin içində var. Yox, onlar yoxdursa, deməli iş düz gedibsə, onda bu niyə deyir ki, onlar səhv gedib? Hansı düz işləyir? Hansı səhv işləyir? Biz kimə müraciət? İndi də gəlmişəm qərarımı istəmək ki, gedim şikayət edim. Qərar olmayacaq, sistem yoxdur. Yaxşı, əllə yaz, peçatıma vur, mən gedim şikayətimi eləyim. Yox, 3 gün ərzində, bu gün 5, sabah 6, sabah bürsündə bazar günü. Mən haçan götürəcəm, haçan. Bunu eləməklə bunlar nə istəyirlər? Mənim işimi göndər istintaka. İstintak özünüzün. Hər bir şey öz-özün, məni niyə yorursunuz, dağa daşa salsın, oradan ora get, oradan ora get. Yəni, bu ora getməklə nə olacaq, təzdən yaxıtan veriləcək. Mən inanıram ki, cənab prezident, sizin burada yəqin ki, qohumlarımızın əli var. Çünki bu, sıravi bir insan üçün olmaz bu. Sıravi insan üçün bu boyda potensialı töküb, bu boyda hökumu oxuyub və qərarı verməmək sadəcə sizin örtbasdırdı. Mən vətəndaşam, mənim haqqım var. Mən sizdən başqa şey istəmirəm, ədalət istəyirəm. Mənə bunu deyiblər ki, Səməd olacaq bizim krişamız. Mən familiyasını da bilmirəm. Valla, bircə biləm ki, prezidentin yeznəsidir. Qutardı, getdi, Səməd olacaq. Sonra o birisi məmurun adını çəkiblər. Və bunlar da əvvəldən bizə dedilər ki, bizə atdılar. Bu, həmin bu zərər çəkən adı nədir, ittiham olunanlar. İndi isə bunları niyə görə bu hakim bıraxır? Burada maddiyatsız, tapışırmasız heç nə ola bilməz. Mən haqqımı tələb edirəm. Qanunu, mən bax 3 gün niyə gözləməliyim? 3 gün niyə gözləməliyim? Dələ duzluğu ötbastır eləyirsiniz. Yayan sizsiniz ölkədə. Sizsiz bu dələ duzluğu yayan. Belələri sizdən Allah. Sizin, əgər bunlar sizin adınızdan istifadə eləməsə, mən niyə inanmışam? Prezidentin ailəsidir deyə ona görə inanmışam. Deməli, ya sizin adınızdan istifadə eləyirlər bunu danışırlar, ya da ki, doğrudan da siz bunun içindəsiniz. Siz necə bunları həll eləyə bilmirsiniz? Niyə bunlar ədaləti qorumurlar? Səsim batırır. Bir işdə sizə nə qədər ziyan dəyir? Mənə 100 min. Bir dənə şikayətçi 74 min, 30 min də o birisi şikayətçilərə. 100 neçə min də sadəcə indi kağızlar, zadlar yoxdur. Mənim sübutlarımı deyirlər ki, saxtalaşdırılıbdır. Bir dənə düşünün, mən siyasi şey deyiləm, nə deyirlər, aktivist deyiləm. Mən siyasi bir mühacir qohumum yoxdur ki, deyəsən ki, ona görə. Yəni, mən niyə saxtalaşdırmalıyım və ya bu işi niyə? Və ya o birisi, əgər sıradan bir aferist isə, niyə saxtalaşdırılmalıdır? Bir dənə düşünün, sıravi bir aferistin niyə işi saxtalaşdırılmalıdır? Bu, yəni, hakim demək istəyir ki, polis bunun işini saxtalaşdırıb. Dünənki məhkəmə etibasında o təqsirləndirilən şəxs, Akşin dediyiniz şəxs, avarlığa bıraxıldı ya... Eşitmədim, onu heç nə eşitmədim. Deyirəm ki, doluydu zal, zal doluydu, hamısı da danışır, eləyir, başa. Deyirəm, susun, çıxardın, deyir, onu bari. Bir dənə xitam sözünü eşitdim. Bir, indi mənə deyir ki... Nizami rayonunda. Nizami rayonun polisindən doğrudan deyirəm, amma mənim şikayətim yoxdur. Çünki qısa vaxt oca həllilədi. 3 il mən sürünmüşəm. 5 ayı, 6 ay ərzi çəkibsə, o axtarışda olduğuna görə, indi gətirir vəkil mənə deyir ki, biz deyir, iştirak eləməmişik, video çəkiliş olmalıydı, biz şey eləməliydi, iştirak eləməliydi siz sənədlərinizi, sübutlarınızı təqdim eləməliydi. Mənə bir dənə deyin görüm, bu qanun var ki, mən video çəkilişlə istintaka vermədim, yoxsa protokollaşmalıydı, verməliydim. Bir dənə bunu mənə deyil. Bu, mən biləm ki, protokolla verilir də. Protokolla verilir ki, bu mənim sübutlarımdır. Və bunlar göndərilir ekspertiziyə. Biz ekspertizanı korona vaxtına düşmüşdük. Biz ekspertiziyə gündə bir nəfər gedirdik. Səs yazı xət çəkirdik. Səs yazı, yazı yazırdıq. Bir, hər elə bir ki, üç gündən bir birimiz gedirdik şikayətçilər. Bəs məhkəmədə nə oldu ki, birdən-birə dəyişdi, deyiş sizcə? Yox, bu bizcə deyəndə ki, əvvəldən əgər tərəflər görüşübsə, burada nə var ki bilinməməli? Burada nə var ki bilinməməli? Mənə prosto maraqlıdır ki, 200 minin əgər bu veri qaytarmaqdırsa, qaytarardı. Yox, bunun nə qədər məbləği çatıbdır Telman Hüseynova və ya Fikrət Məmmədova. Çünki Telman Hüseynov təkiyə bilməz, bu qərarı tək o verə bilməz. O gəlir, onun ağzına sürtür, bunun ağzına sürtür. Hamısı deyir də, deyir ki, biz bir-birimizi ötürməsək burada otura bilməriyik. Mən ötürməsəm, otura bilməm. Bu hamı bilir də. Yəni ki, Azərbaycanın reallığıdır da, duraq indi yalandan bir-birimizə nə deyək ki, Telmanın ürəyi ağrıdı, bıraxdı bunu, təzdən göndərdi şeyə. Bu deməkdir ki, mənim hüquq orqanım, Daxili İşlər Nazirliyim düz işləmir. Mənə demədi, çünki mənim Daxili İşlər Nazirliyi, müstəntiq mənim atam deyil ki, müstəntiq mənim evimdə deyil ki, müstəntiq də Azərbaycan Respublikasının polisidir də. Sonra deyir ki, prokurorluq səhv baxıbdır. Yaxşı, prokurorluq səhv baxıbdır. O da mənim dədəm deyil ki.
Mən əgər bunlar deyir ki, saxtalaşdırılıb. Bu necə saxtalaşdırıla bilər? Mən tərəfdən necə? Mən pulumu almaq üçün eləyirəm bunu. Hələ 200 min üstündə də biraz da qoymalıyıq ki, bu saxtalığı şey eləyək. Niyə? Da tutulmağı tutulub. Biz deyirik ki, bu vermirsə qoy tutulsun. Artıq ödəməliyəm ki, bu tutulsun. Elə mənim bəsimdir də bu 200 min ona bəsdir də. Ədalətli keçsə tutulmağı üçün bəsdir. Bu dövrdə sizə digər təzyiqlər məhkəmə tərəfindən, təqsirləndirilən şəxs tərəfindən olub? Bəli, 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 uşaq, bəs mən prokurorluğa da vermişəm. Burada dünəndən vəsadət də qaldıranda bildirmişdi ki, əvvəldən ki, bax bu 3 nəfər var ki, əsas şahidlər mən tərəfdən deyil. Qızın yeznəsidir. Bu Leyla Abdullayevanın yeznəsidir. Bəxtiyar Əhmədov. Bəxtiyar Əhmədov deməli Razində kukla teatrında işləyən bir insan idi. Bilet satırdı. Bilet satan birdən-birə sərhəd qoşunlara, gömrüyə. Bax bu həmin o işlər ki açıldı, bildilər ki dələduzluq. Bu Bəxtiyar ora gedirdi, bura gəlirdi, onunla danışırdı, bununla danışırdı. Çıxdı birdən-birə gömrüyə işə düzəldi. Sizcə bu nə qədər yəni realı əks etdirir? Yəni bu satılıq almaq deyilmi? Hansı ki onun da ərzəsi var idi ki, bu doğrudan da dərman şirkəti adına alıbdı mənim baldızım. Bu boyda cəmaata atıbdır. Olmayan dərman şirkəti. Həmin o sübutlar durur. Məndə səs yazıları da var. Sonra hüquqşünas Azər var idi. O mənə səs atıbdı ki, bu Leylan da səsini atmışdı ki, sən ki getdin, yazdın, elədin, mən səni tutduracam. Sənin mən hansı kompromantımı bilirəm, onu eləyəcəm, bilirəm. Yəni bunların hamısı səs yazıları var və mən bunu təqdim etmişəm. Sonra da Mehriban Qızıl ustası, Qızıl alverçisi var idi, Qızıl topdan vuran var idi. Hansı ki bunun da, bu Mehriban da işdi, hansısa universitetdə müəllimədir və o da yenə də belə də məmurlardan kimsə bunu krişalığa elə. Çünki mən də öyləm sizsiz. Bir kilo qızıl satmır ki, deyəsən. Bunun əli qəşən girir də, tanışları, bir işləri də var. Yəni, 3 dənə əsas şahidlər hansı ki, hamısı ərizəsində yazılmışdı ki, Leyla bizdən dələduzluqla pul alıbdır və həmin o prosesdə iştirak edilir. Bunların 3-ü də qəşən təmin olunublar. İndi bir dənə fikirləşin ki, bu satılmaq, satıldırmaq deyilmi, aldırmaq deyilmi bu?